İran İnqilab Keşişçiləri Korpusunun komandanı Məhəmməd Əli Cəfəri fevralın 18-də qurumun üzvləri ilə görüşündə ölkəyə qarşı mümkün hərbi hücumdan danışıb. Verilən məlumata görə Məhəmməd Əli Cəfəri deyib ki, İrana tətbiq edilən sanksiyaları daxili imkanlara söykənməklə təsirdən salmaq mümkündür. Sepah komandanı bildirib ki, İranın düşmənləri bu ölkəyə hərbi hücuma keçmək variantını da götür-qoy edir. Məhəmməd Əli Cəfərinin sözlərinə görə həmin variant İranın həssas nöqtələrinə, eləcə də nüvə təsisatlarına raket hücumunu təşkil etməkdən ibarətdir. Lakin düşmən yaxşı bilir ki, belə hücum olarsa biz məsələni elə-belə qoymayacağıq, onları öz içindən təhdid edəcəyik.